Bak, gördüğünüz bu arazi kışlak arazisi. Burası Çakmak taşından böyle yüzü çukurlara taraf. Böyle harlanır. Cedirgöz'deki görüşen bu kışlakla bizim kışlağın el yolunu giden yolun o yüzünde taze yol seçipler Ali Bulağına taraf. Onu neyse bizde açıklamasını vermirler. Ama var. Buradan yüz aşağı köhne kent yeridir. Nebi yurdu. Buradan böyle köhne kent yeri. Bakın ay zaman. Bu güzellikten hiç kim doymaz. And olsun Allah'a. Gül gülü sarı çiçek çiçeği. Öyle bir güzellikti ki. Değil adi bir tabiat yaranıp burada. Allah özü öyle bir öz. Kalemiyle çizip buraları. Görürsünüz bunu. Bu tür güzelliği ne İsviçre'de var, ne Almanya'da, ne Şveysarya'da, ne Hollanda'da, ne Amerika'da, ne Fransa'da. Dünyanın hiçbir yerinde yoktu bu güzellik. Bakın, bura bizim köhne kent yeri. Zübele kışlak. Kışlak deyirdik ama biz öyle doğru kışlak deyirdik. Bak o orta burun, gördüğünüz orta burun. Ferma yeridi. O malza saklanan yer. O tayda, o talanın şunun talası en çok mal lezzet eden yer oradır. Onu da bilenler bilir ki oramaniye çok lezzet edilir. O ağacın, taş ağacın dibindeki bulağın üstünde, Allah'ın altında artık demirəm. Elə oranı mağa verərlər. Çox yer istəmirəm, çox şey istəmirəm. Tək oranı mağa verərlər. Qoy görüm oranı yaxınlaşdıra bilirəm. Böyüdüb oranı gətirə bilsəm, gözüm günəş qoymur ki, elə bilirəm, va, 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 buradır. Oradan belə aşağıda bir tələ də var. Va, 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 elə bilirəm, bu tələdir. Mən bildiyim qədər bu tələ olmalıdır. Burada indi ağaçlar çoxalıb, çoxalıb. Qışlağın orada bir tək ağacın dibində bulaq vardı. O bulağın suyundan içəndə həyat oraydı, cənnət oraydı. Üzü belə də nə biliyordu. Baxın. Üzü belə, üzü dağlar, üzü belə getdisən. Bax, oradan yol çəkilib, görürsünüz də o yolu. O tərəfdə Uçaz qayasıdır, bax. Beləsinə gedir Əli bulağı, o yol çəkilib, ora qədər çəkilib, amma əslində proqramda bizə qədər gəlməliymiş, nəsə gəlib çıxmayıb. Amma Allah qismət eləsin, bəlkə də gələcəkdə gələcəkdir inşallah. Olur, öpürəm. Özünüzə yaxşı baxın, gözəl insanlar, gözəl kətçilərim, gözəl qohumlarım, gözəl qardaş bacılarım. Var olun, sağ olun, həmişə daimi gözəllik içində olun. Bu mənzərədən doyuncan dadın. Sağ olun.